Mən buradan aidiyyatı qurumlara müraciət edirəm. Azərbaycan xalqına müraciət edirəm. Mən Əhmədova Validə Gəncəli qızı, Quliyevici Mətləb oğlunun anasıyam. 2017-ci ildə Tərtər işinin məhkəməsindən danışacağam sizə. Oktyabr ayın 11-də Şəki Apellyasiya məhkəməsi idi. Bu, 5 nəfər qatilin məhkəməsi idi. Sizə deyim ki, buradan 2016-cı ildə qısa müddətli aprel döyüşündə fərqlənən, yəni Erməniyə qarşı döyüşən fərqlənən oğlanları, qəhrəmanlığa layiq oğlanları, hətta fərqləndiyi üçün İlham Əliyevin onların qoluna saat bağlayan oğlanları, əksəriyyətini, deyərdim bəlkə də hamısı seçildi. 2017-ci ilin may ayında aparıldı, gözü bağlandı, oğurlanıb aparıldı. Hərəsini bir adına çağırdılar, apardılar. Şəxsə mənim oğlumu oğradılar, apardılar. Ağır işgəncələrlə öldürüblər. 3 gün, 1 həftənin içində mənim oğlumu 2 günün içində öldürüblər. Bunlara nə məcburu, nə qaça-qaça idi ki, nə qova-qova idi. Bu hərbiçiləri yığıb aparıb 2-3 gün içində o cür ağır işgəncələrlə öldürüldülər. Nə idi bunların məqsədi? Mən bunu danışmaq istəmirəm, çox danışmışam. Ancaq bu günləri, yəni aprel döyüşündə fərqlənən oğlanı qəhrəmanlığa layiq hərbiçilərimizi aparıb xüsusi amansızlıqla öldürən qatillərin məhkəməsi idi. Bu məhkəmə əvvəlcə Tərtər Hərbi Məhkəməsindən keçirildi. 6-7 aya qədər çəkdi. Bu 6-7 ayda mən Tərtər Hərbi Məhkəməsindən bir dənə olsun məhkəmə boşlamadım. İndi isə Tərtər Hərbi Məhkəməsinin qərarında narazı qaldıq. Yəni, bu qədər hərbiçilərin, biz 39 bilirdik, 8 dənə hərbiçimizi ağır işgəncələr öldürülən bu 8 nəfər qatilin 3-1-5-1 məhkəməsi gedirdi. Bu, bircə nəfər Fuad Ağayevə, onun iş verildi. Bu 8 nəfərin xüsus amansızlıqla, ağır işgəncələrlə qətlə getirilmiş hərbiçilərimizə görə 10 il Fuad Ağayevə mayor, 6 il 6 il. Bu, 7 nəfərə iş oxundu. Biz buna narazı qaldıq, apellyasiya məhkəməsində şikayət elədik. Dünən Şəki apellyasiya məhkəməsinin sədri Mir Bahəddin Hüseynov bir tərəfli məhkəmə apardı. Yəni, mən sizə deyim ki, bu qatillər gərək söz alıb, yəni elə oturaydılar ki, danışmağa dilləri olmayaydı. Ancaq hakim onları elə bir şərait yaratmışdı, sanki toya gəlmişdilər. Sanki toya gəlmişdi onlar. Təsəvvür eləyin ki, nə deməkdir ki, bəri başdan birinci məhkəmədir. Mir Bahəddin Hüseynov deyir ki, bunlar elə ölməli idi, elə yerindəcə ölməli idi. Bunlar yaxşı elib bunları öldürüb deyir. Yox, bir aparıb 20 il təzdən dövlət bunlara çörək verib yedizdirəcək deyiləmi? Adam deyir, oxuyanda bunların tutduğu əməlləri, bu öldürənlərin tutduğu əməlləri, adamın deyir, coşa gəlir. Mən ona sual verdim ki, əlimi qaldırdım, sual verdim ki, siz hansı dəlil sübuta əsasən bu sözləri deyirsiniz? 2 il yarımdır ki, bir eləmə döymədiyimiz qapı qalmayıbdı. Nə qədər məhkəmələrə vermişəm, bir dəlil sübut çıxardıb ortaya qoyan yoxdur. Siz hakimsiniz, hansı dəlil sübuta əsasən bu sözü deyirsiniz? Mən ona dedim ki, bir o qədər Tərtər Hərbi Məhkəməsində, bu qədər Bakı Məhkəməsi, prokuror hər yerinə yarım müraciət eləmişəm, mən heç bir oğlum haqqında məlumat verilməyibdi. Amma bu məhkəmədə, bu apellyasiya məhkəməsində sizdən çox-çox xahiş eləyirəm. Mənim oğlum haqqında, mənim oğlum nə üçün aparılıbdır? Nə soruşdurulubdur? Niyə öldürülüb, kim tərəfindən öldürülüb? Bu məhkəmədə mən bunu istəyirəm ki, siz açıqlayasınız. Öz təsdiqini tapsın. Maşiyev dedim, Sənan deyir ki, Tərtər Hərbi Məhkəməsində. Maşiyev Sənan deyir ki, məni Şəfaət İmanov dedi ki, sən Quliyev Elçin ölümün qol çəkməlisən. Mən deyir, dedim ki, özünə dedim dürənləri. Mən dedim ki, nəyə görə qol çəkməlisən, mən Quliyev Elçin öldürməmişəm. Çıxdım deyir, getdim, Hikmət Həsənov qabağıma gəldi. Dedim ki, yoldaş komandir. Yoldaş general, Şəfaət İmranov mənə deyir ki, Quliyev Elçin ölümünə qol çəkməlisən ki, sən öldürmüşsən. Mən nəyə görə qol çəkirəm, mən öldürməmişəm. Mənə deyir, Hikmət Həsənov dedi ki, get Şəfaət İmranov nə deyir, onu elə. Qayıtdım, gəldim, deyir, qol çəkdim, məcbur qaldım, məni məcbur etdilər. Bunu Tərtər Hərbi Məhkəməsində demişdim, mən dünən onu apellyasiya məhkəməsində deyirdim, özünə qarşı, özünə dedi ki, düz deyirsən, təsdiqlədi. Dedim ki, sonra deyir, oradan çıxan kim getdim MT-nə, dedim ki, mən məcbur qol çəkdilər, mən Quliyev Elçini öldürməmişəm. Səhər bunun anası var, atası var, qohum övladı var, mən nə cavab verəcəm, deyəcəm, nə üçün öldürmüşəm mən Quliyev Elçini, niyə öldürmüşəm, nə səbəbə görə öldürməliyəm? Bax, bunu Tərtər Hərbi Məhkəməsi demişdi, burada da təsdiqlədi. Görün, Mir Bahəddin Hüseynov
Şəki Apellyasiya Məhkəməsinin sədri neyinir? Bunları bir qəhrəman kimi, bir cəllad kimi yox, bir qatil kimi yox, bunları az qara, bir vətənpər, bir qəhrəman oğlanlar kimi ortaya çıxartmaq istəyir. 34 nəfər hərbisimiz ağır işgəncələr vermiş. Qəhrəmanlığa layiq oğlanlarımız ağır işgəncələr xüsusi amansızlıqla ağır işgəncələr öldürülmüş qatillərə Şəki Apellyasiya Məhkəməsinin sədri qəhrəmanlıq verir. Mən orada itirazımı bildirdim dəfələrlə. Mənə acığı tutur, deyir, otur, deyir, bura miting deyil. Mən ona dedim ki, mitingə siz məni məcbur edirsiniz, göndərirsiniz. Birincisi, mən mitingə çıxmamışam. Mən gedib səsimi aidiyyəti qurumlara çatdırmaq üçün çıxıram və sonradan çıxacağam. Birincisi, bunu sonradan gedəcəm. Bu yolda öləcəm. Amma haqq, ədalət öz yerini tapınca oturmayacağam. Mənim oğlumu nə səbəbə görə aparıb, nə səbəbə göldürüb onu çıxardasız ortaya. O mənə otur deyir, acıqlı deyir, otur. Buyurun, deyir, nə qayırır? Qatilə durub söz verir. Verməlidir, hamısı danışmalı söz yox. Vəkillər danışdı hamısı. Orada nə səbəbə görür, bunlar tutaq ki, döyüb deyir, belə olub, elə olubdur. Amma niyə həkimlər müdaxilə eləməyibdir? Görün, hansı qatilləri bu Mirbahəddin Hüseynov Şəki Apellyasiya Məhkəməsinin sədri müdafiə eləyir? Fərqlənmiş, dəlilsiz, sübutsuz, aprel döyüşlərində fərqlənmiş oğlanları, hərbiçiləri öldürüb ölən zaman, can verən zaman əlləri açılmıyıb, gözləri açılmıyıb, əli qolu gözü bağlı can verən ən alçaq qatilləri müdafiə eləyir. Mirbahəddin, sən kimsən? Bəli, vəkillər danışdı, mən danışdım, nisə yarım qaldım, sonra dedi ki, yox, sən danışmısan, otur, danışa bilməzsən da, bəsdir, danışa bilməzsən. Sonunda nə qarır, qatilə söz verdi, danışmalıdır, hamı danışmalıdır. Deyir ki, Maşiyev sənən durub gör nə danışır məhkəmədə. Bundan soruşmaq əvəzinə, hakim ortaya qoymaq əvəzinə ki, sən bu hərbisləri niyə öldürdün, sənə kim icazə vermişdi, sənə kim əmir vermişdi, sən kim idin ki, bu hərbisləri xüsus amansız öldürürdün, qırıq-qırıq öldürürdün. Bunu sualı vermək əvəzinə, bunu ortaya gətirmək əvəzinə, açıqlama vermək əvəzinə, qatil gör nədən danışır. Deyir, 20-si yanvarda bu qədər Azərbaycan xalqımız qırıldı. Metroda belə ermənilər təhrik elədi, satılmışlar, getdi, belə bomba partlatdı. Biz deyir ki, aprel döyüşlərində bunu Maşiyev sənən danışır. Aprel döyüşlərində Tərtərin Qapanlı kəndinə deyir, Seysulan yanı ərazisin deyir, o yalanı ki, məlumat verdilər ki, Seysulan almışıq, bir metr torpağını da almamışlar, həmin ərazini deyir. Biz deyir, yanına ora tankı topu yığmışdıq ki, görüntü kimi, talış tərəfdən erməni hamilə döyüşəcəkdik, hücum eləyəcəkdik, girib o torpaqları alacaqdik. Biz, halbuki aldadıcı güya mövqə işlədirmişlər, bunlar gedib orada güclü müqavimətlə rastlaşıblar. Bunu deyir, bizim içimizdəki satqınlar xəbər vermişdi erməniyə. Mən əlimi qaldırdım və tələb elədim ki, mənim sözüm var, mənim ona sual vermək ixtiyarım var. Hakim məcbur qaldı, mənə söz verdi. Mən ondan o sual verdim ki, deyin görüm, bu hücum xəritəsini, bu müharibədə haradan hücum olacaq, nədir, bunu kim hazırlayır? Mahi hazırlayır, saldat hazırlayır, yoxsa sənin generalın hazırlayır, xüsus idarələr hazırlayır. Mənə de görüm, mən burada 30 il zəhbəçiyəm, mən hər şeyi bilirəm axı. Onda dedim ki, o xəritəni kim hazırlayırsa, bircə saat, yarım saat ondan əvvəl, hücum verilənə yarım saat əvvəl, o paket açılır. O vaxt açılır. Heç kəsin ondan xəbəri olmur onun hazırlayandan başqa. 2-3 nəfərdən başqa. Əgər satqın varsa, əgər erməniyə ötürülübsə, deməli, bunu sənin generalların eləyibdir. 18 yaşında saldatlar eləməyib, maxilər eləməyibdir, zabitlər eləməyibdir. Deməli, bunu sənin generalların eləyibdir. Bu zaman bilirsiniz nə baş verdi? Ay aidiyyatı qurumlar, ay hüquq müdafiəçiləri, Mirbahəddin Hüseyin Umadik rədd ol buradan deyir, madə. Çıx, rədd ol buradan deyir. O kimdir ki, mənə təqlir? Deməli, burada ən ağır, necə ziyan zərər çəkən mənəm, zərər çəkən hüquq varisi mənəm. Məndən ötürü bu məhkəmə qurulur. Mənim oğlumun ötürü bu məhkəmə qurulur. Qafarov Salihdən ötürü qurulub bu məhkəmə. Halbuki bir dəv danışmır, ancaq günahlandırmağa çalışır ki, bu qatilənin cinayətlərini öz bastırmağa çalışır ki, bunlar qatil deyil, bunlar qəhrəmandır. Deyir, bunlar 22 dənə vətən xaini aşkarlayıblar. Mən onu deyəndə ki, hardadır 22 vətən xəni aşkaradığından hansı dəli subutu əsasən deyirsiniz bunu? Ay Mirbahəddin Hüseynov, sən burada o 22 nəfərin nə elədiyini ortaya çıxartmaq üçün döyürsən bugün Şəki Apellyasiya Məhkəməsindən. Sən bu qatillərin törətdiyi cinayəti ortaya çıxartmalısan. Görün, buna var, polisə çıxın, demirdim bunu çıxardın. Təzik ilə çıxartmağa deyə bilərdin çıxart. Amma rədd ol buradan, rədd olsun Mirbahəddin Hüseynov. Gör, mənə dalınca nə deyir? Qatil, Maşiyev sənə deyir ki, sən deyir, YouTube-da çıxış et deyirsən ki, İlham Əliyev, balan ölsün.
Dedim, bilirsən nə var? Prezident olmur, kim olur olsun? Hər kəsin balası baladır. Mənim balam mənə əzizdir, prezidentin balası özünə əzizdir. Sən burada, dedim, ay yaltaq, avtava tutan uğraş, çıxa-çıxa. Mənim polis çıxarda-çıxarda, dedim. Mənim balamı ərini vuran hər bir kəsin balası ölsün. Kim ki haqqı demir, haqqın yanında deyir, onun balası ölsün. Onun balası ölsün. Bildin, dedim, hakimlərlə, vəkillər, qatillər birləşdi, bizi məhkəmədən çıxartdı. Bu məhkəməni kimə keçirilir? Kimdən ötürü keçirilir bu məhkəmə? Ay, aidiyyatı qurumlar, ay, baş prokurorlar, ay, prezident aparatları, ay, nə bilim, naziriklər. Siz bizə cavab verin. Bizi sizin əleyhinizə qaldıran Mir Bahəddin Hüseynovlar kimidir? Mənim nə işim var aksiyalarda? Mənim nə işim var? Hikmət Əzov, mən nə tanıyırdım? Mən Maşif Sənan nə tanıyırdım? Mən orada da çıxışımda dedim. Mən kimi tanıyırdım axı? Bizi çöllərə salan bu hakimlərdir. Bu satılmış hakimlərdir. Hara gedirsən, Babək Səmədli oradadır. Səndən qabaq Babək Səmədli oradadır. Baxın, bunların yerləri hamının hər tərəfə qohum övladı var. Bunları Babək Səmədli deyir, Hikmət Həsənov göndərir, Babək Səmədli yedizi bir sizdirir. Ailələrinə pul ödüyür. Vallah, o qatillərin boğazlarına, boyunlarına örkən dolanmır. Bunları bəsləyirlər. Bəsləyirlər nə səbəbə görə? Bir halda ki, Müdafiə Nazirliyinin bu cür seçilmiş hərbiçilərini ağır işgəncələrlə öldürən qatilləri niyə Müdafiə Nazirliyi belə bəsləyir? Niyə? Kim verəcək bu suallarımızın cavabını bizə? Kim bizim haqqımızı kim bərpa eləyəcək? Kim baxacaq? Aidiyyatı qurumlara burada müraciət edirəm mən sizə təkrar. Burada məhkəmə keçirilmir. Heç bir məhkəmə keçirilmir burada. Bizə kömək eləyin. Bəli, ona atqaz yazacağıq. Biz ona şikayət də verəcəyik. Amma görək bu birisi gələn hakim nə qaracaq? Siz bizə bu məhkəmə keçirilməsi üçün gəlin oturun aidiyyatı qurumlar. Təşkil edin bu məhkəmə doğru keçirilsin.